Belə ikinci əl darvazaları sizdən alıb, yerinə bu model və yaxud da başqa bir model darvazalar montaj olunur. Darvazamızın ölçüsü eni 3 metr, hündürlüyü 2,60. İstənilən ölçüdə sifariş verə bilərsiniz. Bu modeli və yaxud digər modelləri. Ən qalın materialla hazırlanıb. 12-lik Rusiya şivelleri, profillər 40-ın 60-a, listin qalınlığı təmiz 3-dür. Bazar adı 4-dür, üstündə qalan təmiz 3-dür. Açar zamokun ətraflı şəkildə çəkib məlumatını verəcəyəm. Rəng işlənməsi təmiz maşın rəngidir. Nöqtə belə olsun. Qüsur yoxdur. Müştərimizə xeyirli olsun. Kale zamok, elektron domofon zamok bağlanmağı öz qaydasında. Səhifəmizə keçid eləyib digər modellərə də baxa bilərsiniz. İstər Bakıda, istər bölgələrdə bu iş mümkündür. Tək lazım olan bir şey. İkinci əl darvazanın şəklini göndərin. Səhifəyə keçid eləyib model seçin. Mənə ölçü deyin. Ondan sonra qiymətin, haqq hesabını, nədir, nə deyil, incə detalına qədər sizə məlumatını verəcəm.